Rusiyanın paytaxtı Moskvada keçirilən peşəkar boks üzrə reyting yarışında uğurla çıxış edən idmançılarımız vətənə qayıtdı. Təmsilçilərimizi Heydər Əliyev Beynəlxalq Hava Limanında idmançılar və ailə üzvləri qarşıladılar. Boksçularımızdan Nizami Məmmədov mütləq çəkidə turnirin qalibi olub. Rauf Ağayevin başçılıq altında məşq edirdik. Rəqim üstünü artıq işləmişdim, bilirdim. Nə təşdəmək lazımdır. Artıq ay yarım idi. Zbor gedirdi, məşq edirdik. Şükür Allah nəticəsində görsətdi. Vaxtından əvvəl rəqimi nakad etdim, çempion oldum. Peşkar boks, həvəskar boksdan fərqli olaraq rəqibi 2 ay qabaq bilirsən, öncədən o rəqibə qarşı hazırlaşırsan. Bildiyiniz kimi bu illəri dünyanın bir çox ölkələrində ümumilli liderin üzvlüyünə qədər beynəlxalq yarışlar keçirdi. Biz də ona mayın 20-si Almanya'da keçirilən Grand Prix kəməri uğrunda, Heydərliyin Grand Prix kəməri uğrunda hazırlar döyüşü, reyting döyüşlərinə yollanmışdıq. Şükürlər olsun ki, Rusiyalı boksuna qarşı, o boksu nizamdan təcrübəli olmasına baxmayaraq, biz o döyüşə ciddi hazırlaşmışdıq. Sağ olsunlar bizim həm yerlərimiz, Moskvada yaşayan, Rusiyada yaşayan Azərbaycanlarımız qoymadılar bizi orada darıxmağa, tək bizi qoymadı. Gəlmişlər bizim yarışımıza, çox böyük dayaq oldular. Ona görə də maşallah Nizami belə gözəl, düzdür biz Nizamidən gözləmirdik, çox güclü rəqib idi. Sözsüz Nizami yenə də bir də xalqımızın gücünü nümayiş etdirdi bütün dünyaya. İkinci raundda super ağır çəkidə, heavyweightdə nokaut vəziyyətinə rəqibi salaraq qələbəmizi qazandı, dövlət himnimiz səsləndi. Qeyd edək ki, may ayında paytaxtımız bir neçə ölkənin iştirakı ilə beynəlxalq Qran Priyə ev sahibliyi edəcək.